İstənilən biznesə başladığınızda sizin bir planınız olması lazımdır. Və ya ən azından bu çox-çox tövsiyə olunur. Çünki bugünkü dünyada bir çox insanlar deyə bilərlər ki, mən biznesə başladım, planım yox idi və uğur qazandım. Əlbəttə ki, bu mümkündür, amma bunun üçün ehtimal nəzəriyyəsi sizə güclü bir imkan verməsi lazımdır. Normal şanslara görə baxsanız, uğurlu şirkətlər bir çoxunda məhz biznes planı birinci gündən vardır. Statistikaya görə biznes planı olan şirkətlər digərlərinə 2.5 dəfə daha çox uğur qazanma şansı əldə edirlər. Ona görə biz çox tövsiyə edirik ki, sizin birinci gündən bir biznes planınız olsun. Bəs biznes plan nədən ibarətdir? Necə yazılmalıdır? İçində hansı məqamlar qeyd olunmalıdır? Gəlin bir bunlara baxaq. İlk növbədə bir qədər qorxulu görünür biznes plan. Bəlkə də bir 100 səhifəlik bir kitab formasında bir məqalələr, yazılar düşünür. Amma bu heç belə deyil. Əsas məsələ, siz o biznes planda yazacağınız, bəlkə də bir neçə səhifə olacaq, yazacağınız bu biznes planda öz fəaliyyətinizi, öz risklərinizi, öz imkanlarınızı analiz edib, bəli, mən bunları bacarıram və bu məhsulu bu zaman bu bazara çıxardacağım və bu şəkildə satacağım mesajını verirsiniz. Bu biznes plan ona görə lazımdır ki, siz təkcə özünüzə əmin olmaq üçün imkan vermirsiniz, eyni zamanda sizin biznesinizə investisiya qoymaq istəyən bütün digər şəxslərə bunu göstərib, əlavə investisiya əldə edə bilərsiniz. Biznes planın yazılması həm sahibkarın özü üçün, həm də digər insanlar üçün, yəni investorlar üçün, o şirkətə payçı olacaq insanlar üçün önəmlidir. İnsanın özü üçün ona görə önəmlidir ki, siz biznes planı yazarkən oradakı bütün suallara cavab verməyiniz lazım olacaq və suallara cavab verərkən kritik düşünəcəksiniz, öz biznesinizin bəlkə də gözə görünməyən məqamlarını nəzərə almış olacaqsınız. O sualların hamısına cavab verdiyiniz halda siz artıq cavablanmamış sualınız qalmayacaq və bir çox riskinizi hadisə baş vermədən öncə qabağın almaq imkanı əldə etmiş olacaqsınız. Ona görə biznes planının hazırlanması biznesin istənilən bir təşkilatın, bir başlanğıcın bir ev tapşırığı kimi nəzərə alınır. Onu çox tövsiyə edirik ki, edəsiniz və getdikcə də onu mükəmməlləşdirəsiniz. Çünki birinci gündən ideal biznes planının bəlkə də yazılması mümkün olmur. Çünki dəyişən çox dəyişkənlər var ətrafınızda, amma zaman keçdikcə siz biznes planınızı daha da yaxşılaşdırır və daha da həmin günə uyğun edə bilərsiniz. Əgər məzmunu bəyəndinizsə və davamlı bu şəkildə videolar sizin qarşınıza çıxmasını istəyirsinizsə, bu kanala abunə olmağınızı məsləhət görürük. Bunu etdikdə yeni videolarımı dərhal siz görmüş olacaqsınız və hər zaman ən yeni kontentlə sizin qarşınızda olmuş olacaqsınız.